Bəzi oponentlərimin söylədikləri qeybətçilik və boş iftiralardır. Təəssüf edirəm. Tamam deyəcəm. Elşən Musayev. Qənaət bəy, sizin söylədiyiniz rəqəmlər nağıl olmaya bilər. Amma o rəqəmlər üzərinizdə qurduğunuz spekulyasiyalar, sizin təxəyyülünüz və onun yaratdığınız obrazı kifayət qədər nağıldır. Burada hörmətli Bəxtiyar müəllim Ülvi müəllimə, Həsrət müəllim isə xalqa müraciət elədi ki, yasamalın problemləri niyə həll olunmur və yaxud da kimlərsə niyə yasamala gəlir? Niyə bu sualı yasamaldan deputat seçilmiş Lalə Şövkətə vermirsiniz? Lalə xanım buradan vəd verib seçilib və sonradan iştirak eləmiyib. Yaxşı, mən soruşmaq istəyirəm ki, bu insanların etimadı, rəyi, səsi, birləri üçün siyasi eksperiment vasitəsidirmi? Bu yaxınlarda əvvəz Temirxan bəyanat verib ki, Lalə xanım parlament siyasətindən gedib. Bu insanlar prezident seçkilərində də iştirak eləmirlər. Məntiqlə prezident siyasətindən də gediblər. Bələdiyyədə də yoxdular. Yaxşı, siyasətçinin və siyasətin məğzi, təyinatı, vəzifəsi nədir? Siyasətçi gedib yeni ulduz yarışmasında iştirak eləməlidir. Bu suallara cavab versinlər, xahiş edirəm Lalə xanım nümayəndəsi. O ki, qaldı müxalifətin burada o demokrasiya fırtınalarına, onlara bir söz demək istəyirəm ki, elə İsa Qəmbər və Əli Kərimli birliyi Azərbaycanın bugünə qədər gördüyü ən unikal birlikdir. O demokrasiyanın ən böyük təntənəsi 5 gün bundan qabaq oldu, 18 oktyabrda. Elçibəyi satanlar, Elçibəyin səsini yazıb məsxərəyə qoyanlar, 98-ci ildə Elçibəyin vahid namizədliyini pozanlar, elə Elçibəyin məzarında Elçibəy yolundan danışırdılar. Bu artıq nə kişilikdir, nə siyasət, nə də başqa bir şeydir. Bu artıq dünyanın sonunu göstərən bir əlamətdir. Neçə vaxtdır artıq biz hörmətli tamaşaçıları əzizləm, sizlərlə efiri izləyirik. Əli əsən, ağzı titriyən, gözü oynayan nə qədər insan parlamentə namizədliyini verib? Bu insanlar heç mi özlərində bir məsuliyyət hiss edəmirlər, həyatda bir dəfə də olsa gözüqə baxmırlar ki, məndən deputat olar olmaz, biri deyir Qarabağ alacam, biri deyir pensiya qaldıracam. Deputat Qarabağ alır, pensiya qaldırır, o Qarabağ alacam deyənləri...